Mübariz Mensimov ilk dəfə İstanbul'un sərhədlərindən kənara çıxıb. Palmali Holding Şirkətlər Qrupunun prezidenti, Azərbaycanlı iş adamı, xeyriyyəçi Mübariz Mensimov bu ilk dəfə İstanbul şəhərinin sərhədlərindən bugün kənara çıxıb. Qeyd edək ki, bugün Mensimov İmam Bəhram Məmmədzadə tankerinin dünya sularına yola salınması mərasimində iştirak edib. Mərasim İstanbul şəhərindən aralıda yerləşən Yalova'daki Aykın dərshanəsində keçirilib. Tədbirdə Mübariz Mensimovun ailə üzvləri də iştirak ediblər. Xatırladaq ki, saxta ittihamlarla bir il bundan əvvəl həbsdə saxlanılan və bir il həbsdə qalan Mübariz Mensimov azadlığa buraxılarkən məhkəmə tərəfindən onun İstanbulun sərhədlərini tərk etməsinə məhdudiyyət qoyulmuşdu. Bu ilk hadisədir. Şəhid adlarının müqəddəsləşdirilməsi işində Mübariz Mensimovun xidməti müstəsnadır, əziz tamaşaçılar, elə şəhidlər də yardımcısı olsun, şəhidlərin ruhu da köməyi olsun. İlk dəfə də sərhədlərindən İstanbulun kənara çıxıb, bu isə onun ümumiyyətlə cəzalarının tamamilə ortadan götürülməsi yolunda xoş bir addımdır.